Son 6 ilin ən isti yayını yaşayırıq. Havanın temperaturu 40 dərəcəni keçib. Ölkə ərazisində anomal hava şəraiti hökm sürür. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev bildirdi ki, həftə ərzində bu cür hava şəraiti davam edəcək. Belə ki, Bakıda və Abşeron yarımadasında havanın maksimal temperaturu 37-39 dərəcə, Bakı şəhərinin bəzi ərazilərində temperaturun 41 dərəcəyə yüksəlməsi gözlənilir. Respublikanın rayonlarında 35-40 dərəcə isti, mərkəzi Aran rayonlarında, o cümlədən Naxçıvan Muxtar Respublikasının ərazisində 35-40 dərəcə isti, bəzi yerlərdə temperaturun 43-44 dərəcəyə də yüksəlməsi gözlənilir. Mütəxəssislərin sözlərinə görə hazırki hava şəraitində bir qədər ehtiyatlı davranmaq lazımdır. Çünki gün vurma qaçılmazdır. Gün vurma halsızlıq, yuxululuq, baş ağrıları, baş gicəllənmə, göz önündə qara nöqtələrin uçması, ürək bulanma, bədən temperaturunun yüksəlməsi, ürək fəaliyyətinin pozulması ilə müşayiət olunur. Havanın temperaturunun yüksəlməsi ilə bağlı Nazirlik yanında Dövlət Əmək Müfəttişliyi xidmətindən bildirildi ki, Əmək Məcəlləsinin 233-cü maddəsinə uyğun olaraq havanın temperaturu 41 dərəcədən çox olduğu hallarda açıq havada və sərinləşdirici qurğular olmayan örtülü binalarda, otaqlarda və digər iş yerlərində bütün növ işlərin görülməsi dayandırılmalıdır. Bununla bağlı biz işə götürənlərə müraciət etmişik. Eyni zamanda izah olunubdur ki, bu işin dayandırılması və yaxud da fasilələrin verilməsi işçilərin iş vaxtına daxil edilir və həmin o fasilələrin verilməsi və ya dayandırılması işə götürənlə müəssisənin həmkarlar təşkilatı arasında, yəni ki, razılıq əsasında, yəni bu müəyyən olunur ki, hansı vaxtlarda bu dayandırılmalı və yaxud fasilələr verilməlidir. Əgər müəssisələrdə həmkarlar təşkilatı yoxdursa, bu halda müəssisənin əmək kollektivi ilə və yaxud da işçilərlə razılaşdırılır bu və qeyd etdiyimiz kimi işçilərin həmin o boş dayanmalara görə bu işçilərin yəni günah uzbatından baş verməyən bir boş dayanma hesab olunur və ona görə də işçilərin tarif vəzifə maaşları ödənilir. Və qanunvericiliyə görə də həmin o boş dayanmalara görə işçilərə əmək haqqının ödənilməsi onların tarif vəzifə maaşının 1/3 hissəsindən az olmamaq şərti ilə həyata keçirilməlidir. Milli Hidrometeorologiya Xidmətindən bildirildi ki, gələn həftədən etibarən artıq havanın temperaturunun bir qədər aşağı inəcəyi gözlənilir.